Bu yaxınlarda mənimlə self-study paketləri ilə işləyən bir xanım WhatsApp-a mənə yazdı ki, Orxan müəllim, bəs sizin videolarınızın altında bir şərh yazmışdım və ondan sonra xeyli insanlar mənə yazdı ki, bizə paket haqqında məlumat verin, doğrudan bu paketləri işləyərək nəticə əldə edirsinizmi, inkişaf hiss edirsinizmi və s. Və mən həmçinin deyir onlara öz uşağımın ingilis dilində danışmasını göstərdim və mən sizə xatırlayım ki, bir dəfə səhifəmdə, story bölümündə həmin xanımın uşağının təkcə səhv etmirəsə bir il ərzində dizici filmlərinə baxmaqla necə möhtəşəm şəkildə ingilis dilində danışdığını paylaşmışdı. To write book, we start with a flat line and going to left to right. Və o videodan sonra nə az nə çox düz 3 gün içərisində mənə 3000 nəfər mənim direktimə müraciət eləmişdi. Baxın, bu cümləri əksər dil müəllimləri, xüsusilə o kəslər ki, əslində onların heç bir pedaqoji və metodoloji bilgiləri yoxdur, iddia edirlər ki, uşaqlarla böyüklərin dil öyrənmə tərzi, metodu, üslubu fərqlidir. Və bunu onunla əsaslandırırlar ki, tutaq ki, sən əgər Azərbaycan dilini artıq bilirsənsə, bunun üzərinə yeni bir dil, deyək ki, bizim ölkədə ingilis dili və rus dili məşhurdur da, onları öyrənməyə başlayanda mütləq şəkildə gərək qrammatikanı sağ tərəfdə əzbərləyəsən, sözləri də sol tərəfdə əzbərləyəsən və sonra çalışasan olan ikisini birləşdirib cümlə əmələ gətirəsən. Bundan başqa bizim yolumuz deyil. Və təbii ki, bu insanlar ümumiyyətlə dil öyrənməsi nəzəriyyəsindən xəbər olmayan insanlardır. Çünki baxın, mən bunu sizə buraxıram. Keçən bir video mənə demişdim ki, bu günlər ingilis dilini bilməsəniz belə, türk dilində, rus dilində müəyyən resurslar yəni mövcuddur. İnternetdə çox asanlıqla dil necə öyrənilir yazıb yüzlərlə məqalələr görə bilərsiniz. Bu məqalələrin hər birində görəcəksiniz ki, artıq qrammatika və tərcümə metodunu dünyada belə yumşaq dildə desəm tənqid edirlər və pisləyirlər. Çünki illərdir bu metodlar dil kurslarında, dil mərkəzlərində, universitetlərin dil departamentlərində tədris olunmalarına rəğmən heç bir nəticə əldə olunmur. Ən yaxşı halda bunu mən dəfələr demişəm ki, imtahandan yüksək nəticə əldə edirsiniz, IELTS, TOEFL və buna bənzər. Amma gələk dil danışığına, bir ingilisi dinləyib rahat başa düşməyə bu dərslər bizə yardım etdir. Məsələn, o xanımın da misalında mən deyə bilərəm ki, onun uşağı özləri də inanmırdılar ki, onlar bir ildən sonra belə bir möhtəşəm nəticə əldə olacaq və onlar mənə həmişə minnətdarlığını bildirlər bu barədə. Nəinki o valideyn, digər yoldaşlarla da mən həmişə öz təcrübələrimi və tövsiyələrimi bölüşürəm. Və xanım da ondan sonra, öz uşağından sonra maraq yarandı. Dedi ki, Orxan müəllim, mən də self-study-də sizinlə işləyim. Və mən ona dedim ki, mən sizə nə bir paketlər verəcəm ki, necə ki, bax, uşağınız bir dizici filmlə baxaraq bunu öyrənirsə, siz də mənim dediyim paketlərlə, mənim dediyim şəkildə işləyərsinizsə, həmin nəticəni əldə edəcəksiniz. Yəni, burada mən heç nəyi yəni şişirtmədən deyə bilərəm ki, bu nəticəni əldə etmək mümkündür. Lakin, necə ki, uşaqlar bu prosesdə səbirli olurlar? Necə ki, uşaqlar bu prosesə dil öyrənməsi kimi yox, dil mənimsəməsi kimi baxırlar? Yəni, əyləncəli bir şəkildə sadəcə yaşayaraq mənimsəyirlərsə, bu paketlərlə işləyərkən sən eyni prosedurları keçməlisən. Əksi halda bu mümkün olmayacaq. Bunu niyə deyirəm? Çünki əksər hallarda bugün hətta mənimlə self-study paketi ilə işləyən insanlarda tələskənlik görürəm. Misal üçün, Orxan müəllim, bu dərsi nə vaxt bitirəcəm? Onlar 15 günə yox, mən bunu 10 günə bitirim. Onlar növbəti dərsə keçir. Bütün bunlar beyində ancaq stres yaradır. Və Dr. Stephen Krashen'ın məşhur nəzəriyyəsindən, input-output nəzəriyyəsindən dediyi kimi, stres varsa, insan dil öyrənə bilməz.